Bu gün hayların bütün resursları eşə saldığı göz önündədə və çox təəssüf ki, Ermənistan təəssübkeşlərinin yer aldığı siyahıda obyektivliyinə azıcık da ümid etdiyimiz təşkilatlar da var. Məsələn, ötən həftə Azərbaycana səfər edən baş katib Jens Stoltenbergin Cənubi Qafqazda təhlükəsizliyin təminatı üçün rasionall addımlar atacağını düşünürdük. Ancaq 5 aprel görüşünün mahiyyəti barədə mətbuata sızan informasiyalar. Hələcə də NATO-nun keçmiş baş katibi Anders Fogh Rasmussen-un riyakar bəyanatları Qərb-in daha çox Ermənistan-ın təhlükəsizliyini garant altına almağa çalışdığını ortaya qoyur. Məsələn, Rasmusun rəhbərliyi etdiyi Ermənistanın dostları şəbəkəsi adlı qrupun hazırladığı 2024-cü il 21 mart tarixli Avropa İttifaqı Ermənistan münasibətlərinin dərinləşməsi Ermənistana daha çox Avropa, Avropada daha çox Ermənistan adlı hesabat ölkəmiz əleyhinə əsassız iddialarla doludur. Azərbaycan Xarici İşlər Nazirliyinin hesabatla bağlı açıqlamasına nəzər salaq. Hesabatın sözü gedən Erməni lobbi qrupu tərəfindən aprelin 5-də keçiriləcəyi Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı, Ermənistan üçtərəfli konfrans erəfəsində ictimaiyyətə açıqlanması, sözü gedən hesabatın və onu imzalayan səbəb rəsmilərin əsl niyyətlərini üzə çıxır. Anders Fogh Rasmussen öz lobbi şirkəti Rasmussen Global-ı tanıtmaq və şübhəli lobbiçiliyi və təsir xidmətləri göstərmək üçün NATO-nun keçmiş başqatibi statusundan sui-istifadə edir. Ermənistan hökuməti onun müştərisi kimi çox düşünmədən təsdiqlə miş. Bu hesabata görə 100 minlərlə A5 dollar xərcləyib.